Berk Glukoza teklif edir. Süsepmişem, küçelere süsepmişem. Yar gelende toz olmasın, yar gelende toz olmasın. Ele gelsin, ele gelsin. Ha gaga, bedel gaga, başına dönüm ay senin. Hadi. Ay dünen geceden canıma dert olu be, yarpak dolmasıyla kızın falına bakmışam. Ay atone. Ay görürüm ki biz bu kızı başkasına verebilmeyeceğiz. Tupik diyem de. Ha, hay bacı, bu kızın bir derdi, senin bir derdin. Orada dolma kalmıştı üç tane, onunla faladıyla basıp yedin. Hakikaten hanım sana göre bakmışam de, kardeşimin balasıdır. Neyneyim? O dolmanı yeye bakmazsan fal düz göstermir axı. Ay ben görürdüm, görürdüm o dolmanı sen yersin. Ben onu görürdüm. Hadi yedim de neyneyim işte. Hadi abi, abi ben kızıma göre bakmışsam falan. Bu şeyden bak tabi. Dağ suyuyla bak, çayla bak, doğayla bak. Gene yedi yarfak dolmasıyla bakarsan. Vay dedem vay ya, yemek koymadı, yemek koy. Bu zahmet olmasa öz evinde dolmayla bakarsan, neyle bakarsan bak, sonra gel buraya. Ya mümkün değil de ahıra bir cedene yarpak kaldı. Vay. Mümkün de öldü, düz göstermedi. Ben tabii bir kızı verebilmedi, kimese verebilmedi. Onu bir vere geçsin de ben istedim ki yakış adama verin. Yakış adamla bohum alanda problem az olur. İndi o birisini yakış adama verir işte. Burada ne var ki? Böyü. He. Ağam çatını o bana minnetle, zadla. Demişim de, bohum akarabaya haber gönderdi. Dedim büyük kızı kim alsa, üstünde bahçeli bu bağ evimi veririm. Ay yakışı. Da ne var mı? Başka bir şey yok. Ne var? Ben de fikirleş arada. Senin sefi çok oldu. Senin sefi, senin vaktini isteyen çok oldu. Burası real elçi yok idi de. Yani biri dedi Molla Şebini'yle, biri dedi ki bakarık bu. Bakarık lan elçi diyor bana. Neyse, şeyi çağıracağız. Tersliğin tuturdu, koymurdun, gidelim. Yani, Esma'dan çağırıyorum. Esya'nı. Esya! Esilya! Estelita! Ekskavator! Eskimolla! Sağla, sağla. Ekskavator ver kırağa. Esma! De göre. Rızıya. Değilsen Aybala, şimdi biz gedek. Dünyada böyle de diyek. Ha dede. Geri hele de değil ya. Görmüyorsan ahırıncı defa bizi asarın bu tarafından kalıp gidecek. Ne sözünüz var buradan deyin de basın bayrağı. Hiç içeri bırakmadı bizi. Ha. Ha. Ben de dırmaçtım asarın üstüne. Şalvarım da ilişti orada demire. Cırıldı şalvar da kaldı demir üstüne. Ha. Mecbur oldu 10 manat taksiye pul verdi gitti eve. Ne diyelim ayol. Peki sen diyen olsun. Dede bir sene var. Gelir dedi ki sizin bu kızınız değsin sizin tepenize.
sizin kızınız bize lazımdır. Şu. Aferin. Aferin benim oğlum. Bu defa belen seyre göre ne olur? Görek. Gene. Onu yeme sen canım, onu verim ha. Bayaktan onu gözaltı eləmişəm, mənim qismətimdir. Daha 40 tane var da, ne bacı? Siz ailesinden ben şey de yemirəm, ola yiyin. Hələşə mənim qismətimdir. Hə, deyin. Kızım, mən çox çalışdım, çox vuruşdum ki... Deyin, dincələk. Çox çalışdım, çox vuruşdum ki, səni bir yaxşı bir yerə verək. Hə. Amma... Görürüm ki, şimdi bunlar bu rüzgar gel. Ne bastırıbdı, ne harıbdı, ne neydi, ben sana verebilmem. Ona göre de kızım, neyine bilerek? Get hoşbaxt ol. O rüzgara veririm sana, hoşbaxt ol. Şimdi ben atayım, deyirəm belə, özüm bilersin. Fav, çok sağ ol, çok sağ ol ki beni sevdiğim oğlanlara verirsen. Hadi bəsli, bəsli, az istiyiz o tarafa dur. Fav. Ne diyeyim bak. Fav, ben rüzgarı o kadar sevirim ki ondan soğan çörek yemeye de razıyam. Özüm edersen kızım. O mədə senin, o can senin. Get, soğan çörek ye, o mədəvi dağıt. Onsuz da o büyük kız. Mənim sözümün kulağı asmadı, özüm soğuğa verdi. Ciğerin dağıttı, sen de mədəni özünüz bilirsin. Değişti, hoş vaxt olun. Sağ ol, Fav. Gedin evi. Gedir geçsin de hayata. Gedecek. Böyle ben otakta tek yatacağım. Benim adam yanımda kalanda hoşum gelmir. İsteyirəm ki gecenin bir alemi o yanımda kalan adam var. Ha duram onu boğam öldürəm. Öldürməyəm ya da böyle hayattan onu məhrum eləyəm. Gel gel evi. Ben ərim yanında da ərək darım. Bu ər qatil olmazdı. Gel gel evi. Olacağım. Olacağım. Lütfen evi gedin. Hirsendi mi dedenizi? Uy, yarmamışlar. Mama. Hə. Bu broiler toyuqlarını görürsən, nə təşişirdirlər? Hə. Onu bir maraqlan gör, o broiler toyuqlarını nə təşişirdirlər? Buna da iynə ilə, minə ilə, nə hava mı vuraq, nə vuraq, bəlkə bunu bura əmələ gətizdirək. Verək ki. Hadi, hadi. Hı? Heyvan iynəsi bura. Hadi, bilmirəm də, onu maraqlansın. Maraqlı. Ne ara dur bordağa bağlamı yığır, kökət deyir deyir, nə təsə kökət. Sən əmələ gəlmir, əmələ gəlsə bəlkə də alarlar. Gəl vətən, bax, danışdığımız kimi. Qoyma ona sözümü deyim, sən heç nəyə qarışma. Mənə bax, çox da üstlərinə getmə də. Ora bax, ora bax, ora bax, ora bax, necə baxırlar, ora bax, ora bax. Boy, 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 gör kim gəlib, kim gəlib. Gəlin, gəlin, başınıza dönüm. Salam əleyküm, salam əleyküm. Salam əleyküm. Qadanalım, gəl. Salam əleyküm. Həmişə sən gələsən. Salam əleyküm, salam əleyküm. Necəsiniz? Necəsiniz, Bünyad kişi? Bünyad necəsən, ay Bünyad? Sağ ol, sağ ol. Xoş gəlmişik. Sağ ol, çox sağ ol. Otur, bala. Rüzgar, bala, ay qız. Belə biz dedik, sənlə bir söhbət edək bu iş barəsində. Biz belə bir qərara gəlmişik ki... Mən istəyirəm ki, açıq danışım. Bir nə dayı, xayiş eləm açıq danışmayın. Axırıncı görüşümüzdə də açıq danışdınız. İtin sözünü deriz bizə. Ona öyrə də gəlin açıq danışmayaq. Mən istəyirəm... Mən bu günlər sizlə açıq danışım. Aha. Siz neçə vaxtı bu gözəl qıza görə mən bu qapıya gəlib gedirəm? 2 ildir. Yəqin ki, o da bağışlayar məni. Otur, bala. Siz necədir? Bünyad kişi. Aha, dən görək, ayağım zadım qoyduşu yaxşı. Biz açıqa gəldik ki, bu günlər sizə deyək ki, bu məsələ bitdi qutardı. Bəli. Biz daha sizin qızınızı istəmirik. Bu? Gəldi isə deyək ki, bu gün bu söhbət burada qutardı. Bu qızınız, bu da siz. Götürün, qoyun bankaya, bağlayın ağzını, qışda yiyərsiniz. Başına yəqin gün vurub, ona görə belə danış. Mənim başıma gün zad vurmayıb. Yəni, məsləhət belə oldu ki, sizlə bir dəfəli üzülüşürük. Mən açığı bir dənə tapmışam, elə qaynatam da çox imkanlı adamdır. Rusiyada yaşayır, biznesləri zadı var. İndi burada ev zad almışıq, neçə vaxt elə onun remontuna zadına başlamışım elə. Yəni, heç baxdım yoxdur sizdən oturmağa. Biz yəni, gəldik ki sizdən üzülüşək. Rüzgar,
desem çok gitti, ne biliyorsun ya? Ya sen işin yoktu da, işin yoktu. Görünce it gibi pişman eləmiş ama, darıxma. Ha, istəyirik ki, iki dən toy eləyək, 150 nəfəri. Kişi toyu, bir də qız toyu. Mən sizi bağışlayın, kişi toyuna dəvət eləyəməyəcəm. Amma arvad toyunda sizi görmək istəyərdim. Dəvətnamə gətirmişik, verəcəyik sizə. Biz fikirləşirik ki, kızı sağ verək. Biz onu danışmışız. Bayaqdan şeydir ki, dayıdan neyini yer de kızı sağ verək. Sən gəlib belə bir söhbət edirsən. Hansısa bir adam tapırsan, kişi ola, öz çörəyini yer, qaynata çörəyini yemə. Ha, kişi öz çörəyini yer, ev yox. Rüzgar, sən ciddisən? Yox, yox, yani şey, şey... Rüzgar, nəysə. Bir istəyirim ki, məni... Nəysə. Yox, yox, bir niyyət dayısı, mən düzgün başa düşmüyor. Mən elə belə hərbə zorba gəlirdim əslində. Nə hərbə zorba? Siz diriyirdim, elə bir diriyirdim ki, görüm nə var içinizdə, nə deyəcəksiniz. Amma ki, gördüm ki, doğrudan da mənə vermək istəyirsiniz qızı. Qəbir yenə verdilər qızı bizə. Verdilər bizə. Şirin saydın gəldi, xayiş eləm, şirin saydın. Biz sizdən bir balaca mırtdaşlıyıq burada. Bildirə. Hə, sonra vədə elədik. Ay, bu nədir, hə? Ay, nə mırtdaşmaq, nə mırtdaşmamaq. Yaxşı, bu uşaqdır, qanmır, bunu başa düşdü. Ay, bığına kraska qoy, kişi. Utanım, qızlar burdan. Hacı, sən bunları tanımırsın, bunlar sözdən başa düşür. Bunlar sən mi nəyindən başa düşür? Bu, bilirsiniz. Vay, bu nədir? Bu telefon necə oturmur? Aysa. Əlindən ver, dalınca düş. Gör nə qədər iş görərdim əki, o pula. Gör nə qədər iş görərdim. Heyf. Üzvə lənət olsun. Kiniyəs. Məni müflis elədin. Şimdi görüm. Yaman istəyir bu günləri. Alo. Alo. Sağ ol. Mənəm, Knyaz. Knyaz, eşidirsən məni. Qardaş, daha məni yığıb zad eləmə. Mən səndən hər görüşüm 3-5 minə mənə başa gəlir. Qardaş, söp, tarifi bir məsələm bağlayaq. Eşidin, o gün oturub hesablamışam. Qardaş, mən səndən görüşməsəydim, itirəcəyim daha az olacaqdı. Qardaş, hər görüşdüyüzə bu şişiri istəmirəm. Mən o pulun üstünə xəst çəkdim, tardı qardaş, istəmirəm. Bir dəqiqə də. Xaç çatdadır, xaç çat çəkib eləmişəm qardaş. Mənim sənə borcum var. Canın çıxacaqsan o borcu alaqsa məndən. Sən qardaş, sabah mən öldüm, getirdim, mən o pulum... Mənə deməcələk, sən borçdan gəlmişsən qardaş. Mən qardaş, yox, mən o borcu verməliyəm. Ay, yox, qardaş, sən istəməyə bilərsən. Mənim vicdanım var. Baba, sən ol, var, nə olursun? Dur, gəl. Dostluq biz var, ora dur, gəl, ora. Gəl oradan pulunu götür. Bir dənə də yekə bir torbadan zadını götür. Ay, Knyaz, sən bilirsən ki, mən əsəbi adamam. İndi şəkərli adamam, nə bilmək, təziyim var. Özümdən tez çıxıram, nə verəsəm, sən başa dönərəm. Mən bilirdim ki, axır sən bir gün özümü toplayıb, yəni, kişi olacaqsın. Gəlin bu məsələni qutaraq. Mənə bax, xırda ilə deyə, onu edirsən, sumka, hə? Yaxşı, söv, gəlirəm. Yeri dedin, gəlirəm indi, söv. Davə. Dəli? Gəlirəm. O gəlinə kimi yemək verərim. Çox dağıtma da sən. Çox da yemə də. Sümrüm, mən meyvədən çeynəyim. Yemə də, gilas yemək istəyirsən. Qırmızı yağın ehdiyan var, gördüm darıxıram. Yox, sən yemə, bax, bunun çətdəyə var, yenə bax, çöpün qalacaq. Bilin, yenə bu yaşda mən tüm qara çıxıram, aparım səni, çöpünü çıxarım, kəsən o yadındadır, atverka çıxmış. Sən atverka ilə sən neyin? Sen bilməmsin, o maşını seyləyəndə o. Ha, nə? Maşını da, durdum, həyəsi, çiyələyi. Qocasını görə nə ağırlıq. Bax, gələndə şey eləyim ki,
Görmesin yani. Sen ye de yumuşak şey ye de yumuşak şey ye sen. Kılıyaz. Çay çay. Gel bakalım gel bakalım. Ala. Gör ne boyda sumka yatmışam. Bana bak. Ha bura. 1 milyon yer aşarı. Çay çay çay. Ondan problem yok. Çay çay. Selam meleşeyim. Çay seyret çay seyret. Bir de tanış edeyim yani. Dayımdı. Ama bilsen nece bir dayımdı. Adam ham istiyor ki benim bir dayısı olsun. Ha olsun. O kadar ya. Sade insandı. O kadar sade insan. Tabii bizim kabağımızda boş kafa onda yoktu. O kadar sade insandı ya. Mele buradan şey diyen. Ha buradan bu şey diyendi. Demeli dayım ben de tanış edeyim Sakavet'ten sen. Sakavet benim uşaklık dostum. Hem sinir yoldaşım olur. Hem öyle bir komşu olmuşum. Ailemizin içidir. Düzdü. Hiç bak böyle ailevi konak çekmemiş ama ailemizin içidir. Dünya benim canımdı, ciğerimdi, böyle bir oğlandı. Sağ ol, sağ ol, sağ ol. Ben, Kniyaz, içeri girenden de bakıram oğlana. Çok ləyəqətli oğlana oxşuyorum. Yok, oxşamağırı ləyəqətli dedi. Ben qürbətli oğlanda. Ben dayımın... Malazya'da, orada ne dedi ki, Malazya'da padvanlı pamşeyne'de masaj yolu salonları dedi, yolu dedi. Masaj salonları vardı. Yolu dedi. Ha. Aşı bir dakika diyeyim, ha? Mənim için maraqlı öyle kimi masaj salonu işlədir, mən ne iş görür, özü bilər. Mən pulumu vermem, çıkayım yedim daha. Ha, o halde diyeceğim. Kniyaz. Ben. Deməli, qürbət belə bir yerdir ki, orada 1 milyon tapmaq, 2 milyon, 3 milyon tapmaq. Çok asan bir şey. Ya, milyon tapa çok asan bir şey. Anca böyle dost. Ben sana bakılığım tutuyor. Benim daim için benim milyon problem değil. Dost bakılığım tutur. Evet. Bakılığım tutur. Verin verin. Verin. Ay sizin izin mehriban adamlar size. Hasan'cığım. Daim bundan yani bir ciğerler görsen bir yeri. Ben öyle bir toyumda da ben tortu, ben özüm sen gene yedim, arvada yedizmedim, buna yedizdim. Öyle bir dostluğumuz var, öyle bir mehriban tutumumuz var. Ya, tabi göreyim. Şimdi şey gülüm. Derim, Kniyaz. Gelmemişten de tariflerim bunu. İndi de neyse yüreğime yatıp bu. Derim belki bunu içeri götürür işimize. İşler var da. Biz yani ne şer iş, ne dikirsiniz, ne sen akırsınız. Bir daha daha sen bir daha çiğnekten şeyden. Benim dayım bina tikir. Bilin, bina tikir satırdı ama şu işte. Bina tikir. Bina tikir ha. Şeyde zaten yok da öyle böyle yerde zaten yok ha. Bildiğin New York'ta, ondan sonra Dubai'da. Bildiğin yani böyle böyle yerlerde şey var ha. Ne onun Eiffel Kulesi var ha. Onu öyle bir şey söküntüye verir onu. Premium orada binalar dikecek onun yerinde. Yani imkanlar da. Etalon. Etalon. Bir etalon, iki etalon gidecek. Aylon, metallon. Metallon, bir de metallonu var. Metallon da, ne hiç, ben sana etalon, metallon, ben başımı burada harap edeyim. Dedim bir tane sumka götür, gel buraya. Turların hamısını götür ama. Dedim demedim. Götürdüm geldim de. Götürdüm geldim de. Ay. Baş tekrar, baş ver. Güzel. Baş tekrar. Yaş, olmadı ki. Yaş. Pul kazanır ki, təsəvvür bir yaxınlarda bekar olubdur. Oturub hesab edir ki, deməli günə 60 min dollar pul xərcləsə, elbuki bir gələn onda bir 300 il yaşasın da, elə pulu var. Derəm, Kniyaz, dostun çox xoşuma gəlir. Derəm, bir bina tikdirim, verim sizə. Satın, satın dolanın da, satın. Nə qoyum istəyəm? Mənə bax, bu bazı oğlum bu, zadı yoxdur.
Yani bazı borcu varsa yani ben bu işte. Belə deyək də. Bab, indi dayısız, maraqlanmırsınız bazı oğlu nə oyun çıxardır, nə işlər görür. Bir arada bir maraqlanın da. Bab, bu bazı oğlunu mənə filan qədər borcu var. Harda dayıda? Harda da bezdi bak harda. Çox üzr istəyirəm sizdən. Mən özümü saxlaya bilmədim. Borcu var mənim, vermir mənim borcu. Bir dəqiqə mən bir dəqiqə bura. Qurtarsan mənimlə qurtar. Bina tikirik, xırda-xırda mən söhbət etməyəcəm. O gün binada pul ala həll edəyək. Aş bina mənə tikir, öz bilər qardaş. Bu adamın 200 min dənə işçisi var. Təsəvvür elə sən. Bu 3 ilə müçərə təsir vermək yoxdur bunlar. Bir gecə axşam saat 12-də başlayırlar. Bir gecə səhər 8-də binanı təhvil verirlər. Bir gün 9 mərtəbə binanı təhvil verirlər. Bir gecəyə. Ha. Kartondan tikirlər binanı. Tulkadan. Elə ki işçilər götürürlər, qazı suallar həzmir. İşçilər başladılar onu tapmağa. Alo. Alo Sinan abi. Sinan abi nasılsın? Sinan abi mənim yaxdam hazır durdu. Yaxda. Sinan abi o yaxdan ismin nə qoydur? Bulamadınız? Ama bulamadın. Rang rang. Yaxdan adını. Nə qoyur? Sinan abi bəkilə. Yaxdan nə qoyadın? Elə səxavətin adı Səxi. Ha, yox, Mamadım, niyə qoydun? Sinan abi Səxi, Səxi. Amma onlar onu Səxi qoysa. Səxavət. Hədir Səxavət olsun. Çünki dayı Səxi qoysa türklərdə ə yoxda e olar. Səxi olacaq, ola yaxşı çıxmayacaq. Ha, Sinan abi, onda Səxavət. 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 Yaxşı. Yax, kontrol edirəm. Kontrol gətirsən Sinan abi. İnat kənəmə baxış şidir kontrolum yetdi. Ha, bunlar belə şey milyon çıxdılar. İstanbulda Boğazda siyoz. Aa, İstanbulda Boğazda gəmi. Tanırsan bunlar artıq. Nəsən ta? Boğazda bu hansı tərəfdə? Qlanda tərəfdə. Qlanda tərəfdə. Meymidən yə. Qlanda nədə? Nə qlanda? İstanbulda olmuyor. İstanbulda olmamışsa, ben de Boğaz'da olmamışsa. Boğaz'da olmuş ama orada Glanda. Ne Glanda? Giren kimi sağda ya da. Giren de sağda olmalı. Doğru. Ben de olmamışım. Diyelim o var da. Glanda. Onda orada Glanda təsə nəsə bir... Bilmiyorum. Maralı yerdir. AVM'dir deyorsan. AVM. AVM. Glanda AVM. Yaxşı, nəsə... Şey... Yani ben gözümüz kaldı. Ben dedim ki... Elə biz də o qoşsun bizə. O biznesə biz də qoşsun. Binanı tikə biz də biraz pul qazanaq. Nə deyir? Nə pul versə götürür. Mən. Görürəm arada inamsızlığı var. Belə yoldaşlıq olmaz. Nədir o? 1 milyon içində pul var. 1 milyon içində pul o? Katlavana atın. Sabah saat 12-də 1 milyon da vuracaq. 2 milyon. Bu da 300 min üstündə bunun remontu görə, təmirə. Bu metro kartı deyək. Bu şeydir də, bu metro deyəndə ki, bu Bakmir'dən Ulduz'a gedən yoxdur. Din olur. Ha, daimin Bakmir'dən Ulduz'a gedən şey yoxdur. Orada bir əlavə reysi var, qatarı. Değil mi? Orada qatar işləyir gəlir də. Yani. Göğərtə aparır. Belə də bir şey lazım deyir ama. Burada 1 milyon var da dedin. Bir bunda bir katlavana atdız. Səhər katlavan. 12-də. Aha. Ya, söz verdiyim kimi. Ə, bax. Var. Onda mən burdan şey edirəm da. Məsələn. Şey edirəm. Sən lazımdır sən şey. Ha, yox, hep işte lazımdır. Ha. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Ha, bax. Bir xahişim var. Xahiş? Bir xahişim var sizdən. Ağlama çövrəlmə, deyin. Rahat dönün, sözün dönün. Buyur, dayı, sən xahiş bir gör, əmirdir. Bir dayı kimi, iki bacı oğlumdan bir xahişim var. Kövrəlmə, nədirsə kövrəli, deyək edək. Bayağıdan bu pilot. Pilot? Yəni, nədən mənim pilotum bu da? Pilot, şəxsi Samirdin pilotu. Hı. 15 ildir dayını oy zaparır, bu izi gətirir. Ya, sağ olsun. Bu göydə böyüyübdü o kişidir. Sağının ad günüdür. Hı. İndi mən əli boş yetsəm, yaramazdır. Yaramazdır. İmkan varsa dayıya 500 min verin. 5 min? 500 min. Ay bro, sən milyon vermirsən, nə deyirsən? Səhər sizdədir. Yəni dayıya deyərsən birdən pul zad, yəni nəqd üstündə yoxdur da, yəni
Belə bildimi burada 1 milyonu olan adamın cibində 500 manatı yoxdur baş düşmədi. Bazo yarmarkada kart götürmə. Yani bu yarmarkada var mı? Yarmarkada. Məndə 8 manat. Yəni yoxdursa yoxdur. Yəni xahiş edirəm də əgər. Nə qədərdir? Səndə nə qədər var? Ara bir dəqiqə deyəm məndə nə qədər var. Mənə nəsə vermirsən ki, indi almaq istəyirsən? Orada səhər çıxat da şap-başap da. Kartı götürdüm. Kartı götürdüm. 1 milyondur da. 1 milyon burada pul var. Onda verilirdi mən. Nə qədər sənə çıxdı? Üstündə dollardan da işi. 300 dollar, bu da 500 manat. Bu 5 elə də, 5 elə. Yəni oradan sonra gedir götürür. Dollar, bu dollarla manata qarşıdır. 200 də versən. 200. Ha, şu tövbe aşağı olsa buna ne edeceksin? Dur. Yani oradan çıkabilirim. Sür. Yaxşı, onda belə deyək də, bank birdən bağlanar. Sən qaç. Mən bilirim, mən gedim banka. Bank bağlanan işləyirəm. Get aşağı. Tabii ki bizim aramızda 56 idi. İndi 57. İndi 57. Ha, dəhk 57. 57. Sür. Mən gedim 57-ni çıxardım. Ha. Nəqd. Bunu qatmayaq da işlə, ha? Sən çıxardın. Sən də canın dincəsi, mən də 1 min. Qalır burada 900 neçə min də düzdür. Ay, onu hələ gələcək, hələ gələcək. Ondan sonra başlayaq katlavanı qazaq, başlayaq işə. Evet. İlk işimizdir ki, yoksa da o sözler zaten. Onu dayıcan, öpürəm, o sözler de öyle bir şey. Mən sənə deməmişim. Söv. Daşa divar edmişim. Hayır, ha, laf demirsən, laf demirsən. Onu at için. Ne oldu? Çok gün. Neyi? Hayır, sen öpürsün. Bir dayan da. Sən yox, sən bilən yoxsən, sən əlin dəsən pul örgənişdir, 500 dollardır, ala sənki 100 dollar, 400 dollar da mənimki. Allah xeyir versin. İşi görən mənəm, İşi görən deyənək, meyxanası dövsən. Hə. Pandemiyada toy var. 2 saat, niyə bu nəmiz? Ah, olsun 2 saat. 2 elə bunu yedir. Ay, ay, qardaş, ala 100 dolları danışdığımız kimi, ne qardaş? Elə bir iki qafiyaçlı meyxana dedik. Özüm de 30 manat da verir. 30 manat da verir ki. Sən şey eləmə, sal bax 6-7 manat da. Mən səndə bir dənə iş görsəm, mənə nə deyirsən de. Mən belə işlərin nə mələ mən Orxan Lökbatanlı ilə görərəm ki. Qaraq incimə mən. Oldu, sağ ol. Mən burada Orxanla danışdım. Hay Bünyət dayı. Həmişə sənin qapına gələm gedirəm bu elçiliyə. Həmişə də yox deyib, mən yola sarırsam. Əli boş gəlirsən ona görə. Bravo, əli doğru gəlmişim. Özü də sən üçün bir sənə yatmışam. Ber glikoza, immuniteti qaldırır. Nə, içində vitamin C. Hə, mən deyilə, internetdən immuniteti qaldıran bir şey axtarım. Bu qəşək, bu qəşək. Hənin hırsını alımız. İki otaqlı ev, bir dənə gəlin maşını, bir dənə də üzü. Onu da həll edirsən, bununla da qutarlı geçsin. Qalan gelir mənliyilik. Götü, dur. Dur. Aha, bir kreditka berkdən sən iki otaqlı ev almazsa mənlə. Dur, mən özümlə alıram, içərim. Ver, get. Angilor sprey. Şiddətli boğaz ağrılarını, boğazda qızartı, angina, faringit kimi xəstəliklər varsa, onları aradan qaldırır. Üstündə yazılıb ki, Angilor sprey, düzdürmü? Buna oxşar başqa sənə spreylər verə bilərlər. Qətiyyən onları almırsan. Yalnız üstündə Dr. Müller Pharma logosu olan bax bu spreyi alırsan. Yaxşı! Bunları başa düşdün, bunlar məktəbə gedirlər, dərs oxuyurlar. Sən neynisən orada? Sən də elə bil, bunların üstündə bonus kimi veriblər mənə. Gəlin, gəlin. Otur, mənə bax, balaca. Yavaş yavaş otur, maşını batırmaya, yaxşı? Gəl, sən də gəl. Sən də gəl. Sən də gəl. Əmi, pişmişim var, yolda saxlayarsan. Hala deyən görüm pişmiş qalıdır. Rayona yetirir, 5 dəqiqə evizdəsən. O, anam, nedir? Alo? Nami, qarda qaldın sən bəs, niyə gəlib çıxmırsan?
Müdür ki, mən şeydən bərbərdə bu üzümü başımı qırtdırıram. Bir dənə boynumun arxasında vursunlar, gəlin. Qardaş, bir dənə boynumu tez həll elə də. Qutarır ucayım. Narahat olmayın, tez gələcəm mən. Tez elə biraz, yubanma. Başla müdür. Hə, nə deyir, haradadır? Deyir, bərbərdəyəm də. Gələcək birazdan. Bərbərdəyəm? O dedi, sən de inandın ona. Bəs bu neçə gün bundan qabaq maşından tapdığın o üçüncü sinif şagirdinin gündəliyi necə olsun? O necə deyir? Ona nə deyirsən? Düz deyirsən, mən də şübhələnirəm bundan. Bu deyirsən, sən canısın, mənim maşınımla deyirsən bu uşaq daşıyır. O günləri səhər-səhər məni iş aparanda gəldim, elə qapımı açdı. Oturanda gördüm, ha, buradan ayağına sirkul nətər batmadı. Buyur. Mən sənə demişəm. O əyli işləri var ona. Düz deyirsən. Dur, dur gedək. Gödək, gödək. Görəm, mən başından nəzə olmasın. Gödək, gödək. Gəl. Buna halal olsun. Halaldır da buna işlərdən mənim. Açan gəlirəm, bax, maşını yiyor, təmizləyir. İşləyir də, işləyir. Yo, yo, yaxşı. Sən doşab almışsan, bal çıxır. Bələt də. O işi var. Ha. Oy, sağ ol, çox sağ ol. Niyə təmizləyir, hə? Deyəcəm, görəcək Fərhad mənim. Sərdar mənim dünən qonaqlar gəlmişdir. Harada? Fil dişi sahilindən. Nə danışsın? Hə, gəlmişdi o. Ola, ola, da deyərəm sənə. Mənə əcəb deməm sənə. Sənə mə. Deməli, Fərhad mənim. O qədər içdi, çıxıb çölə. Elə bilib ki, maşının qapısını asıb, elə bilib ki, restoranın ayaqını olsun. Nə danışsın? Hə, yaxşı. Bax, Berqda əla elədim. Burada qatıqladım. Sənə min dəfə demişəm ki, hulqumun olsun, arvat kimi hər şey hər yerdə danışma. Qapını açın. Ha, ta yaxşı. Vay, özəl al, hə bu? Şeylə, zəng elə Namiqə görə ərdədir, Zülfü. Apar məni düşürdü onun yanına. Bir dəfə, sən deyin. Görə ərdədir. Namiq! Namiq! Həzürfü! Haradasan? Uşaqları məktəbdən götürdüm, qoy evlərdən düşürdüm, gəlirlər. Elə bizim binada qalırlar. Amma sən demişəm də, fürsət düşən kimi istifadə eləmək lazım, daşdan pul çıxarmaq lazımdır. Onsuz da bizim müdürlər harın-harın o qədər yerlərə pul xərcləyirlər ki. Gəlirəm bura, gəlirəm. Hə, yaxşı. Bildim, hanın yeri. Bizə düşürdü ora. Həni bax, sən bayaq özünü saxlayan birdin, ha. Səbir elə, biz dəqiqə çatırıq. Gəlin, gəlin, ağırlı balalardır bunlar. Ay Fərhad mənim, biz sən deyirsən bu bərbərdədir, bu sənin maşından uşaq daşıyırdı. Ay Namiq, bir dəfə maşında yadındadır termos tutdum o vaxtı. Dedin ki, ay müəllim, rastxod eləməyim deyənə evdən çayı götürəm ki, nə maşındadır. Sonra bir dəfə də maşında, yadında da alma dilimi ilə kök dilimi tutdum. Dedin, ay müəllim, arvadım qoyub ki, bunu yolda yeməyə ağzım boş qalmasın. Sonra bir dəfə də sənin maşınında, yadındadır da, nağıl kitabı tapdım orada. Dedin ki, yox edəyən Sülfi, dedin ki, ay müəllim, bu nağıl kitabıdır da, nə bilim, gecə yuxum gəlmir, yuxum qasım neçə gündə, özümü pis edirəm, axşamlar oxuyuram ki, rahat yatım, hə? Sən elə doğrudan, sən mənə elə nağıl danışırmışsan.
Sen de doğrudan da mene nağıl danışırmışsın. Ben de sana inanırmışım. Öz mü? Bir dakika. Ne bir dakika? Bir dakika. Ferhat Malim. Ben sizden hoş edeyim. Siz burada, ben burada. Koyun ben bir tane yüreğimdeki sözlerini diyeyim. Ondan sonra siz o şapalak vurun burada. De görün. Ben kaçsam, ne diyorsunuz bana deyin? Bak, dibadip sizinle danışıyorum. Ferhat Malim. Ha, eşittirem. Bu elediklerimin sebebi siz nedir? Ha, nedir? Ben uşağı karşı çok hassasam. Ben uşağı görende öyle bir şey, bağırımın içi yarılır. İsterim yüreğimi çıkarım verin bu uşağı. Ben uşağım gez olur. Yani 35 yaşında ata olmuşum. Onu öyle ben uşağa karşı çok hassasam. Gez olur sen Necip ya. 34'te evlendin, 35'te uşağın oldu da yani. İlhan mı deli oldu da? Sen ben Ferhat Mermin'le danışırım. Sen öyle geldi gelmedi vurdum sokursan. Evin yok, işine başlıyor onlar. Diyen göre ne yani, 34'te evlenmişim düz diye ama 35'e kadar birir kardeş. Uşak birir olur, 9 ay olmuyor. Ben 3 ay gezişmişim de yani demek istiyorum. Onda sen özünde değil de bende problemin var var. Başka derim. Herkes danış. Yaxşı danış. Her sözün canını da görürüm. Ferhat Bey, ben geldim sizin maşınla. Gördüm ki bu uşaklar dayanırlar yolun kırağında. Hava da isti. Yani korktum birden yolu kesen de problem olar, maşın vurar. Ben o valideynlerden de öğrenme o. Valideynler var der ki, ben valam dersten sonra müəllimlerden gelersen. Ben mi balkondan bakıram yavaş yavaş yolu kes. Yok. Ha, uşaqları koşur gel, var ha, var elə. Müəllimlerden deyirəm. Ben gidip öz uşağımı özüm götürüp eve saxtalama. Sen uşağın deyir ki, sen ne götürmüşsün onu? Ha, şimdi ben hamıya öz uşağım kimi, yani doğma kimi yanaşırım da. Sen neyi balazmak? Sen işinle meşgul ol da. Yani ben de o uşaqları istedim ki, saxtalama. Yatırım hayatlarına çarptım. Sadece ben baksadım bu olur. Eğer bu insanlık hareketim suçtursa karşı eleme işinler. Yok. Estağfurullah, onlar demektir. Estağfurullah. Görürsen Zülfü. Arvat kimi ondan buna söz aparmaqdansa, arada bak belə insanlıqlar denemek lazım. Üstəxli var. Başıma parik koyunacaq, biraz başıma ağıl koysun yaxşı olur. Üstəxli var, mən ne danlandım ben bunu. Buyurun. Nami gəlmək, atam aylığın pulunu verdi. Bak sen insanlıktan burada ders geçirdin, ağladın, elədin. Pul alırsan bu. Sen ne yapsın adamcağına? Ara sakin. Bir de yaşamaya ne ver adamcağına? Ara bir dakika. Sen ne? 130 idi yaşayarım senin kimi. Arma kimine çözüldü. Ne? Eşkıya müdürü. Ha, ne? Ay ki. Bize ne var? Ne? O benim insanlığıma karşı olan bir jestiydi. Başa düştüğün. Yani o demeydi ki, insanlıkla ölmeyeyim. Get başımın parikini sarılar. Niye ciddi aramızda? Başımın parikini sarılar. Sen buna bak. İşte bilsen sen de gidişle de. Malim, narahat olma gitti. Sen buna bak. Taytiye. Uşaklara apar burada, pul koyucuna danlak danlak oldum. Ha bu parik, perviz mi bilmem hacı önünü şey öğretmeye. Bu adama vid verir. Sen de vid zat vermiyor. Ne bileyim iyi. Angilor sprey, şiddetli boğaz ağrılarını, boğazda qızartı, angina, faringit kimi xəstəliklər varsa, onları aradan qaldırır. Üstündə yazılıb ki, Angilor sprey, düzdürmü? Buna oxşar başqa sənə spreylər verə bilərlər, qətiyyən onları almasan. Yalnız üstündə Dr. Müller Pharma logosu olan bax bu spreyi alırsan. Yapacaqsın! Yanda ne olur bir tez qasa-qasa getsene. El çekti, qırsaq kızı 3 gündə düşmüşsən arxamca. Danışmıram, danışmaq istəmirəm, uzaqlaş. Sevirəm də sənə, ne olar ki? Mənə bax, bütün el aləm mübini sevir. Mən də səni sevirəm, buna bax. Gör sən necə xoşbəxt adamsan sən. Bax, Azər kızı Günel tanıysan. Onu tanımayan var. Ay, sağ ol. Bax, bütün günü bulvarda Tarıqovuda gəzir. Soruşsa soruş, niye? Niye gitmir Türkiye? Niye gitmir Türkiye? Senden soruşun. Çünkü, bir kimi bil,
sən hansı şəhərdəsən, mən o şəhərdə nəfəs alıram. Sən getsin, mən oksigenimi kəsilər. Sən Azəri qızın günəlin, açkisini belə almağa pulun çatar? Nə danışıram? Amma açki şirkətlərim var. Bir də ki, o səni sevir, sən onu sevirsən. Belə də xoşbəxtsən. Əşi, qırsaq qız, əl çək, get də onun yanına, uzaq ol. Bilirsən nəzədir? Mən bilirsən nəyə görə Azəri qızı günəllər... Bilirsən nəyə görə Azəri qızı günəllər istəmirəm, yəni münasibət? Çünki onun gözəl səsi var da, o oxumalıdır. Mənim də başım belə şeylər götürmür də, çox qıskancam, anam canayı tanıyanlar bilirlər. Amma onunla münasibət yaratsam, gələ ona deyəm ki, o oxumasın. Getməsin məclislərə, nə bilir, konsertlərə. Onda da onun pür kimi səsi batacaqdır, anam canayı. Belə də ki, nə bilim, anam canayı, özüm bax da, istəmirsən, stalınıza düşmərəm. Qaqaş sənə deyirəm. Amma bir dənə şərtim var səndən, sonra da eşidəndə ki, böyük biznesmen holding sahibi Mübinin yaxtadakı təmtaraqlı toyunda Enrique Iglesias'in klarnet salanı düşdü suya boğuldu. Xəbərlərdə hay-huy düşəndə onda peşmançılıq çəkməyə. Bir dəqiqə dayan, Enrique Iglesias'in klarnet çalanı var güya. Bir də ki, millətin maşınına zadına söhkənmə, əzib eləyərsən. Millətin maşınına deyəndə, bir dəqiqə deyən. Millətin maşını deyəndə, mənim şirkətlərimin birinin maşını da, anam canı. Bu Berk səndir. Ya bu yana, maşın vurarsan. Əlbəttə ki, Berk mənimdir. Bu pandemiya vaxtı gördüm cəmaatı korona tutur. Nəmi, biri deyir, immunitetim düşüb, anam canı. Biri deyir ki, nə bilmi, askırıram, biri deyir ki, öskürəm. Dedim, nəsə bir şey eləmək lazımdır, Mübi. Fikirləşdik, bir şirkət olaraq, holding olaraq. Biri bir dənə içki buraxaq, içində vitamin C olsun, nə bilmi, içində immuniteti qaldıran bir şeylər olsun. Onda Berqi fikirləşdik. Ha, bu yerdə fikirləşdim, harada fikirim bu zavodu? Mən bu Avstriyada 8 hektar torpağım vardı, onu yoncaza dəkirim, nə qaçdan? Dedim, hələ yoncadan sonra orada bir dənə qəşəm, Pepsin zavodu tikim, orada istehsal edəyək də. İndi də tırlarla vırırım, gətirirəm Azərbaycana. Sənin orada doğrudan zavodun var ki? Ona bax, sənin orada doğrudan zavodun var ki? Anam adamın gülməyə gəldi. Sən deyirən ki, sənin zavodların var ki? Anam canım, mənim bir dənə zavodlarım var ki? Nəsə, saymaqla azalır, onu öyrə demirəm də. Məsələn, birini sənə deyim ki, Antarktidada mənim pingvin zavodum var. Nəsə? Elb ki, pingvin istehsal edirik də, bu kənd pingvini deyil, bu broler pingvindir də, elb ki, pingvinlər də böyüdürəm, onları sırtlara satıram da, orada qəşək şov göstərilir, anam canı. Sonra sənə deyim, Washingtonda ağ ev var, ağ evin arxasında mənim bir dənə obyektim var, corad kitabı. Ağ evin bütün işçiləri ABD gəlir, hamısı mənim o corad kitabımla yiyirlər. Ağın arxasında sənə corad kitabım var? Olmadı ki, olmadı ki. Mənim bir dənə batırdığım iş olub. Orada hər dəfə yadıma düşəndə dilxor olam anamcan. 7-8 milyon ziyan elədim orada. Bu Suriyada disko klub açdım. Onda uşaqların fitbasına getdim. Dedilər ki, orada bir dənə klub aç, disko klub, partlat. Mən də elə asılışı elədiyim günü partlatdı. Necə oldu, məşhurlar falan gəlmişdi? Yox, nə məşhurlar. Bilmirəm, teröristlər atdı, kim atdı, nəsə partlatdılar da oranda. Asılış günü obyekt cırıq-cırıq oldu, anamcan. Mənəsə bir şey deyir, o 7-8 milyonu. Başımızın sadəqəsi, anamcan deyirəm, Bidi diye. Neyse işte. Yani kim öyle pis olma, senin de hamı bilir ki, tanır ki, Mübi kimdir. Yani bayağıdan sana onbaşı salmak istedim ki. Yani şirketlerimin sahi çok. Bu tek değil ki, yani bunun gibi içkiler çok bırakırım ben. Atkili milçe. Dədənin maşını da öyle, uvuz adıvı qoymuşsan bu. Çıçıl ana maşının qabağından. Gel, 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 adam işte açot edelim. Dayı, ne? Gel, gel, gel. Dayı. Gel, gel, də. Ne açot? Sen mi açot ver? Buna bak. Armut saplan. Sen kimliği bana söylüyorsan buna?
Ha, yenə bu qızı aldadırsan sən? Deyib bu maşın mənimdir. Dayı, yaxşı ki gəldiniz. Dedi ki, maşın mənim maşınımdır. Elə demirsən, zəyini nüvə şalvarı ala bilmirsən. Ha, maşın sən necə ola bilər? Ha? Necə? Necə ola bilər maşın sən? Ya, o... Sən maşındır bu. Dayı... Mən görsə, açarın görsən də. Aksaka, sən də öldürmüsən anamcanı. Onun içində knopkası var da, basırsan xodlanır da. O kart şofirdə qalır, məni də gəzdirmir. Yaxşı gəldin dayı, yoxsa mən bu göpçüyə nömrəmi vermişdim, göpçü. Necə? Sən namıya nömrəmi vermədin, maraqlan da, gör kimdir, nəsidir, nədir. Necə kişiyə, qızı niyə aldadırsan sən? Ha? Sən gəldin aksakalı, yenə də söhbəti, indi nə neynədin də söhbət edin. Ha? Sən qızdan əl çəkdən, nə inəmək istəyirsən? Ay bişiririm də aqsaqqal da, yüngül bişiririm. Aqsaqqal adamsan, gör özünün zamanlığın olmuyor. İmkan ver bişirək də. Necə yaşın var sən? 38. Ha, sən tanıram ki, arvad alıb, arvad evdə yemək bişirir. Sən indi bişirirsən. Hələ çəkil hələ tərəfə. Səni bir də burada görmüyüm, bildin? Hələ adam burada ben gəzmək burlandı. Tərəfə gəl ki, bildin? Bildin? Ha, bildim də, ağaç, bildim də. Çatdı? Bildim ha. Adam ver ki. Necəsiz, bilsiz də mənə özünü, hə. Yəni demədim yer gəl. Geçsin, nə ol bakış, koy gənə onları şirkət bakımına. Mən bunu sürəmmirəm, sür gedək də. Valla qaqaş, bunlar mənə də aparsaydı, dəyəli olardı, yana sən. Aşbər ki, mənə də düşürdü əsqə baxdı, hə? Valla sən öbər də getdi, qız da getdi yana. Glukoza tek demetti.